2020-ci il noyabrın 6-sından iyulun 6-sına qədər Azərbaycan Prezidenti İlham Əliyev dövlət dəstəyi ilə bağlı çoxsaylı sərəncamlar imzalayıb. Bu sərəncamlar 2-ci Qarabağ müharibəsi dövründə Ermənistan Silahlı Qüvvələri tərəfindən ətraf şəhər və rayonların silah, artilleriya və ballistik raketlərlə atəşə tutulması nəticəsində ziyan görən mülki əhalini, həmçinin sıradan çıxan infrastruktur obyektləri əhatə edir. 1-ci Qarabağ müharibəsində dəymiş ziyanın məbləği 63 milyon 600 min manat təşkil edir. Prezidentin sərəncamı ilə postmüharibə dövründə ziyan görən vətəndaşların bir qisminə kompensasiyalar ödənilib. Digər qismi yeni evlərlə təmin edilib və yaxud da yaşadıqları ərazidə təmir bərpa işləri aparılıb. 3 otaq, bir kuna, bir dənə zal idi. Tamamilə remont ediblər, veriblər. Allah prezidentimizin canını sağ eləsin. Allah balalarını saxlasın. Qarabağ torpağımızı da qaytardı. Şərəfimizi, namusumuzu qaytardı. Evimizi də tikib veriblər. Allah balalarını saxlasın. Çox razıyıq. Rəsmi rəqəmlərə görə 44 günlük vətən müharibəsi zamanı 3085 zərər dəymiş tikili qeydə alınıb. Təxminən 800 tikilinin təmir bərpası yekunlaşıb. Hazırda dağılan 23 fərdi yaşayış evinin tikintisi davam edir. Prezidentimiz sağ olsun, dövlətimiz sağ olsun. Özü sərəncam verdi. 5 otaq bir oğlumun evidir, 6 otaq da bir oğlumun evidir. O evlərdə remontda gedir də bərpa olunur. Hal-hazırda gördüyünüz arxada tikinti davam edən ev bizim evdir. Oktyabrın 17-sində raket zərbəsi nəticəsində tam qəzalı vəziyyətdə düşmüşdü. Ev əşyalarımız dağıntılar altında qalmışdı. Hal-hazırda bizim ev tikilir. Həmin 4 otaqlı evin əvəzində 5 otaqlı, keyfiyyətli, yüksək keyfiyyətli, müasir standart uyğun ev tikilir. Vətən müharibəsi dövründə zərər çəkən vətəndaşlara dəymiş ziyanla bağlı 100 milyon manatdan artıq vəsait ayrılıb. Dağılmış evlərlə bağlı 13651 akt tərtib olunub. Yolların infrastrukturu üçün 25,7 milyon vəsait ayrılıb. Dəymiş ziyanla bağlı maliyyə vəsaitinin ödənilməsi və kompensasiyaların verilməsi davam edir. Söhbət 40 milyon manatdan artıq vəsaitin bu istiqamətə yönəldilməsindən gedir. Və xüsusən son sərəncamlar çərçivəsində həm vətəndaşlarımıza müharibə zamanı onların əmlakına dəyən ziyan, eləcə də kənd sərbəsi sahələrinə dəymiş ziyan, o cümlədən sahibkarların əmlaklarına dəyən ziyan kompensasiya olunacaq. İlkin qiymətləndirmənə görə 2-ci Qarabağ müharibəsi zamanı dəymiş ziyanın məbləği 63 milyon 600 min manatdır. Bu bir daha təsdiq edir ki, Azərbaycan vətəndaşının sosial təminatı, onun dəstəklənməsi dövlət siyasətinin əsas prioritetlərindən biridir. 2-ci Qarabağ müharibəsində dəymiş ziyan dövlət büdcəsi və dövlət maliyyə mənbələri hesabına ödənilir. Qeyd edək ki, müharibə dövründə Ermənistanın Azərbaycana vurduğu maddi və mənəvi ziyanın hesablanması prosesi davam edir.